Məsələn, onlar ancaq bir-biri ilə mübarizə aparıblar uzun müddət. Hakimiyyət qalıb qıraqda, mənə sual verdilər bu blok yarananda AXCP müsavat. Dedim, bunların birləşməsi, qucaqlaşması daha doğrusu, o deməli, güləşçilərin qucaqlaşmasına oxşayır. Bir-birinə badalaq gəlməyə məqam axtarırlar bunlar. Niyə görə, Məhrəm bəy, yenə Azərbaycan Partiyası da neçə ildir badalaq gəlir də bu xalqa da? Yəni, təbiidir, belə niyə görə bunu deyirəm? 2000-ci il seçkiləri, biz tarixçiyəm, mən orayı... 2000-ci ildə... Mübarizədir, siyasi mübarizədir. 2000-ci ildə, 2000-ci ildə müsavatla AXCP artıq o qədər düşmənçilik həddinə çatmışdılar ki, AMEP ilə AXCP müqavilə bağlanmaz idi, o partiya sıradan çıxarılmaq təhlükəsi qarşısına qalmışdı. Açın o qəzetləri, indi jurnalist oturub. 2000-ci il qəzetləri bir-birinə olan ittihamları götürür və birdən-birə bunlar blok. Deməli, bu blok kənardan idarə olunurdu, kənardan deyilirdi və ona görə nəticə olmur. Mən istəyirəm ki, bizim partiyalar birbaşa seçicilərlə işləsin, xalqla işləsinlər. Onda müstəqil olsun. Qoyurlar mı xalqla işləməyə? Hansısa beynəlxalq təşkilat. Məhrəm bəy, qoyurlar mı xalqla işləməyə? Kimi qoyurlar? Gəlin bir girək rayonlara. Allah Allah keçə bilərikmi? Allah rəhmət eləsin. Allah rəhmət eləsin Üzeyir Hacıbəyov. Allah rəhmət eləsin. Nə deyildi? O personaj gəlir, deyir, aç qapını, gələk səni öldürür. Natiq bəy də onu deyir. Yəni mənə imkan versin. O imkanı partiya özü yaratmalıdır. Partiya namizəd özü mübarizə ilə qazanmalıdır. Sürünün sürətdə hansı dövr, hansı cəmiyyətdə hakimiyyət şərait yaradır ki, müxalifətə gəl mənə qalib. Milli İstiqlal Partiyasının sədri müavininiz qalaydınız Axracanda. Niyə getdiniz? Qalıb mübarizə aparırdınız. Sizə asandı idi axı bu gün Avdiyədə mübarizə aparmaq. Çünki hakimiyyət yer beynin biri eləyirsiniz. Mən dostum biraz istəyirəm. Belə olmaz axı Məhrəm bəy, ədalətli danışaq da. Ədalətli danışan Məhrəm bəy, siz özünüz də onu pis olmusunuz, müxalifət olmusunuz. Niyə qalmazsınız mübarizədə? Mən də ziyalı kimi müxalifəm. Harda mübarizə? Qulaq as. Mənim partiyadan getməmin səbəbi oldu ki, məni təyin edən sədr özü istefa verdi. Mən də avtomatik istefada oldum. Mən başqaları kimi partiya sədrinə xəyanət edib aparaca gedənlərdən olmamışam. Onu yadda saxlayın. Mən axıracan öz sözümü demişəm, indi də sözümü deyirəm. Sadəcə mən radikal insan deyiləm. Bunu yadda saxlayın. Mən müəlliməm. Tələbələrimə də həməcə bu demokratiya dərsini deyirəm. Mənə qiymət vermək istəyirsə, gedin tələbələrimdən soruşun. Bir söz deyim, Sevda xanım. Bu radikallıq sözüm çox yayılır ki, əgər mən ədalətsizliyi görürəmsə, əgər mən saxtakarlığı görürəmsə, əgər mən tərbiyəsizliyi görürəmsə, bunu etiraz etmirəm, edirəmsə, bu da nə radikallıq? O radikallıq da öyrə həqiqət. Həqiqəti demək lazımdır. Müxtəlif formaları var. Burada danışırıq da. Məsələn, Sevda xanım konkret sual verir. Düzdür, biz o suallara cavab verməliyik. Əgər radikallıqla o deyir, əsəbi cavab verəndə iş istədiyin sözü də deyə bilmirsən. Məsələ ondan. Mən də onu dostum. Hikmət bəy radikaldır. Mən bəyəm radikalım olanları deyirəm. Bu mənim gözümün qabağında böyümüş insan olduğuna görə ərşlə deyirəm ki, bu doğrudan da Azərbaycan dövlətçində uşaqlıqdan xidmət olan insan. Sağ olsun. Sağ olsun. Yəni mənim... Yəni Məhrəm bəyin özü xalq cəbhəsinin fəallarından olub Sumqayıtda. Mübarizə aparıbdır. O vaxtda mübarizə, Heydər Əliyevin dövründə mübarizə aparıbdır. İndi həmin mübarizə aparıram, narahat olma. Amma əvvəlki mübarizələri aparmışsın Məhrəm bəy. Siz əziz dinləyənlər, Canbakı proqramını dinləyirsiniz. Seçkidən danışırıq. 2-3 gün öncə başa çatmış seçkidən. Bəli, Yeni Azərbaycan Partiyası bu seçkiyə münasibətini belə bildirib ki, seçki ədalətli, demokratik keçirilib. Xarici təşkilatlar da öz münasibətlərini bildiriblər. Azərbaycan Xarici İşlər Nazirliyi Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin noyabrın 7-sində Azərbaycanda keçirilən parlament seçkisi ilə bağlı açıqlamasına da cavab verib. Xarici İşlər Nazirliyi bildirib ki, bu açıqlama Azərbaycanda təəssüf və təəccüb hissi ilə qarşılanıb. Nazirlik bildirib ki, beynəlxalq təşkilatların yaydığı sənəddə bəzi nöqsanlarla bərabər vurğulanır ki, seçki dinç və debat şəraitində keçirilib. Bütün müxalifət partiyalarının iştirakı ilə səciyyələnib və müşahidə missiyaları məntəqələrin 90%-ində səs vermə prosesini müsbət qiymətləndiriblər. Xarici İşlər Nazirliyinin ixtiyarı var mı belə bir bəyanat? Əvvəl Xarici İşlər Nazirliyinin bəyanatında bir ziddiyyət var idi. Əvvəl Amerika Departamentinin bəyanatında orada əslində ATƏT-in elə bəyanatına əsaslanıb onlar, rəyinə əsaslanıb onlar. Və onlara deyirlər ki, bəli, seçki dinç şəraitində keçibdi, debat şəraitində keçibdi, sülh şəraitində keçibdi və ATƏT-in də dəstəkləyirlər rəyin. Belə olduqda Xarici İşlər Nazirliyi nəyə görə bəyanat verir, başa düşülmür. Və ikinci də, bəli, Amerika Dövlət Departamenti düz deyir də, seçki beynəlxalq standartlara cavab vermir. Mən bir münasibətimi bildirim. Vaşinqtonda doğmuşam. Kongresdə, senatda görüşlərdə də iştirak eləmişəm. Amerika doğrudan da demokratik ölkədir, amma o gün o
deməli televizora baxarkən bir paradoks oldu, belə təzad məsələsi oldu. Yəni yuxarıda siz deyən bəyanat gedir, Amerika Departamentinin bəyanatı. Aşağıda da İraqda terror aktından neçə nəfər ölməsi gedir. Yəni Amerikanı biz çox ideallaşdırırıq. Amerika Departamenti dediyi fikir bizim üçün əstəğfurullah Quran ayəsi deyil. Amerikadır İraqda müsəlman qanı tökən, Əfqanistanda o terror hadisələrini törədən. Düzdür, mən çox bəyənirəm ki, Amerika vətəndaşları çıxıb küçüyə, həmən siyasət, Bushun siyasətinə etiraz etdilər. Birincisi, deyirsiniz, Xarici İşlər Nazirinin ixtiyarı var. Əlbəttə ki, bu bizim daxili işimizdir. Necə olur? Departamentin ixtiyarı çatır bizim daxili işimizə qarışmağa, amma Xarici İşlər Naziri ona cavab vermək ixtiyarı çatmır. Bu cür yanaşma seçki daxili iş deyil, demokrat daxili iş. Bizə dəqiqə. Bu bilirsiniz, insan haqları, demokratiya deyirlər daxili işdir. Bu oxşuyur Sovet dövründə xarici siyasətdə iki prinsip vardı. Bir dinç yanaşı yaşama, bir də proletar həmləli. Deməli, Sovet qoşunları Əfqanistanın hansı əsasdan girdi? Yəni humanitar yardım. Cazı verinsiz. Beynəlmələr yardım. Bir kəlmə məndə. Həmən siyasət oxşayan bir şey. Yəni mən millətçiyəm. Açığı deyirəm, gizlədmirəm deyəcəyəm də. Mən Azərbaycanı istəyirəm. Azərbaycanı sevirəm. Başqa söhbətim də yoxdur. Amma bir söz deyim sizə. Əgər biz özümüzü gülünc, biyabır, alçaq vəziyyətə qoyuruqsa, buna Amerika öz münasibətini bildirməlidir, bildirir. Buna Rusiya da öz vəziyyətini bildirəcək, buna Avropa da bildirəcək. O vaxta qədər ki, biz özümüz özümüzə hörmət eləyib, düzgün, normal demokratik quruluş qurub orada yaşamayacağıq. Bu vaxtda bizə Afrika banan ölkələrindən də pis baxırlar. Biz bu dəqiqə korrupsiyada dünyada birinci yox, axırdan. Haradasa ucu propisti, uçurumdayıq. Bizim məktəblərimiz nə gündədir? Bunları nəzərə alın və baxın seçkilərə. Hikmət İsmailovun fikridir. Mən sonumuz yaxınlaşır artıq, bir neçə dəqiqəmiz var. Yekun sual vermək istəyirəm. Belləşimizin sonu. Aha, bəli, bəli. Sonumuz yaxınlaşır dedim. Allah qorusun, Allah qorusun. Dilimdən çıxdı. Bəli, Azərbaycan nə qazandı sizcə? Bax, Bakı nə qazandı? Və hamımız nə qazanıb, nə itirdik? Mən deyim, çünki suallarım çox qaldı, amma son yekun sualı verim. Mən bir Azərbaycanlı kimi Azərbaycanda olan stabilliyin qorunmasını tərəfdarıyam. Və Azərbaycan dövlətçinin inkişafı üçün mümbit şərait yarandı bu seçkilə. Məhərəm Zülfiqarlı. Buyurun Hikmət bəy. Mən bir söz deyərdim. Mən Məhərəm müəllimdən bir dənə şeydə razılaşıram ki, Azərbaycanda stabillik ancaq. Çünki Allah göstərməsin, hər hansı bir hərəkat qanla nəticələnirsə, onun xeyri yoxdur. Mən onu istəmirəm, tam stabillik. Bax, indiki vəziyyət qani. Amma bu vəziyyət dəyişməlidir kökündən, aşağı səviyyədə. Aşağı səviyyədə. Məmurlar dəyişməlidir. Özü də mən sizə deyim ki, 90-95% əgər aşağı, orta aşağı təbəqə məmurlar dəyişməsə, Azərbaycanda nə seçki keçirilməyəcək, nə yaşamaq mümkün olmayacaq, nə də insan hüquqlarından söhbət açmaq. O ki, qaldı mətbuat hüquqlarına, onu çoxdan büküb tullamışıq harasa. Azərbaycanda aşağı, orta aşağı məmur təbəqəsi dəyişməlidir. Bir yol, bir çıxış yolu, bir Hikmət İsmailovun deyin hələ bunu. Mənim fikrimdir. Çıxış yolu bir dənə odur ki, o dəyişiklik üçün Hikmət Bey, çıxış yolu ki, Azərbaycanın bir dənə demokratik seçkiyə ehtiyacı var. Azərbaycan demokratik seçki acıdır. Mən də razıyam. Acıdır bu millət demokratik. İmkan verin, xalq seçsin. Razıyam. Çünki seçki demokratik yox, vabşi seçki keçirilmədi. Təyin olun. Bəli. Azərbaycanda yeni gənclik yetişir. Bilirsiniz ki, xarici ölkələrdə çoxlu sayda Azərbaycanlı tələbələr təhsil alırlar. Bu baxımdan mən Azərbaycanın gələcəyinə nişbin baxıram. Olduq, çox sağ olun. Mən təşəkkür edirəm sizin hamınıza bu bir saatı bizimlə oldunuz. Çox sağ olun. Əziz dinləyənlər, biz vaxtımız çox azdır. Mən verilişi bitirmək zorundayım. Bu ilki seçki təcrübəsi Bakılıların nə qazandırdı sualına cavab axtardıq. Qonaqlarımızı bir də xatırladım. Qış bulvarı salınacaq ərazinin sakini, ilk dəfə namizədliyini irəli sürmüş Hikmət İsmailov. Təşəkkür edirəm Hikmət bəy. Azərbaycan Vətəndaş Cəmiyyətinin İnkişafına Yardım Assosiasiyasının seçki qərargahının rəhbəri Məhərrəm Zülfüqarlı. Məhərrəm bəy, sizə də təşəkkür edirəm və həmkarım Natiq Cavadlı. Sağ olun. Sağ olun. Sağ olun.